Bu gün Azərbaycanın BMT-yə üzv qəbul olunmasından 23 il keçir. 1992-ci il martın 2-də BMT Baş Assambleyasının 46-cı sessiyasında Azərbaycanın təşkilata üzv qəbul edilməsi haqqında qətnamə qəbul olunub. Bundan sonra qurumun Nyu Yorkdakı iqamətgahı qarşısında Azərbaycan bayrağı qaldırılıb. Həmin il mayın 6-sında isə BMT-də Azərbaycan nümayəndəliyi fəaliyyətə başlayıb. Bununla da Azərbaycan BMT ilə hələ də təşkilat çərçivəsində hər tərəfli əməkdaşlığı davam etdirib. BMT Təhlükəsizlik Şurası 1993-cü ildə Dağlıq Qarabağ münaqişəsinə dair 822, 853, 874, 884 saylı qətnamələr qəbul edib. Həmin qətnamələr Azərbaycanın ərazi toxunulmazlığını yenidən təsdiqləyərək dərhal atəşkəs elan olunması, hərbi əməliyyatlara son qoyulması və işğalçı qüvvələrin Azərbaycan torpaqlarından çıxarılmasını tələb etsə də, bu hələ də kağız üzərində qalır. 2012-ci ilin yanvarın 1-dən 2013-cü ilin dekabrın 31-inədək ölkəmiz BMT Təhlükəsizlik Şurasının qeyri-daimi üzvü olub. 2013 2005-ci ilin may və 2013-cü ilin oktyabr aylarında isə Azərbaycan şurasına sədrlik edib.